özümə bir gün ağlayaram. Mənə indi bir dəqiqə heç yeri də işə götürmürlər. Heç bir yerdə, hara gedirəm dala qayıdıram. Allah and olsun, bücə bezmişəm həyatımdan. Ya özüm benzinlə yandıracam, ya özümü asıb öldürəcəm. Ya da ki, bu həyatda yaşamaq istəmirəm, övcü. Həyata nifrət eləyirəm, ya da özümü öldürəcəm. İkisi, üçündən bir yolu seçəcəm. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Ruslan Abbasov bildirir ki, o, 44 günlük vətən müharibəsində iştirak edib. Vətəndaş əlavə edir ki, müharibədə kəllə-beyin travması almasına baxmayaraq, həkimlər heç bir probleminin olmadığını bildirib. Lakin o, iş tapmaqda çətinlik çəkdiyini və işə düzəlmək üçün rüşvət istədiklərini qeyd edir. Oktyabrın 24-ü mənə göndərdilər Papalinq hospitala. Mən getdim Papalinq hospitala. Papalinq hospitalın mənə verdiyi arayış yararlıdır. Hərbiyə yararlı yazıblar. Baxım, məndə kəllə beyin travmasıdır, baş beyin sirkələnməsidir, qapalı. Bu isə Heydər Əliyev fondu məni yatızdırdı xəstəxanada. Bu da onun kağızıdır. Bu da onun sənədidir. Yaxşı, bunları qoyuram bir qırağa. Əgər mən hərbiyə yararlıyamsa, mən niyə? Deyir, gətir 6000-i, qoy stolumun üstə sənə qurup verim. Mənim 6000-im olsaydı, mən bu krediti ödəyərdim. Bax, Kapital Bank'a kredit. Hər ay 135 manat. Mənim pulum olsa, mən bunu ödəyərəm. Mən gətirib stolun üstünə pul qoymaram. Səsi də qoyuram, buyurun, qulaq asın. Alo, hə, Ali. Dəyəcər, nə deyirəm? Hə. Sabah saat, adasa, 11-ə gəlirsən, 11-12-yə. Aha. Gəlirsən, gedək görək nə var. Sınırı da biraz nəsə götür günə ki, bizə nəsə götürürlər, şirinlik kimi orada cənnəsə alınlar da, berək. Hə, başa, nə qədər götürüm üstümdə təxmini? Nəyəm qədər, bu 300-400 götürürəm, dəyəni alır. Yaxşı, qa, yaxşı. O, eləyən adam etibarlı adamdır, əli. Hə, qaqa, narahat olma, yəni, ya həll olacaq, ya yox, yəni, belədir. Yaxşı, qa. Alo. Alo. Hə, yəni, qaqa, bir tənə sərdir. Hə. Qaqa, vəziyyət elədir ki, özün görürsən də orada, yəni, həll olunmur, çox çətin məsələdir, çox çətin. Çox çətin məsələdir. Yaxşı. Sən bilir, Yox, sabah görəyəm, 400-500 götür görəyəm, nə var da, həll eləyə bilirəm. Yaxşı, inşallah sabah gələcəm. Fax, subut, rüşvət istəyirlər məndən. Mən evin tək uşağıyam. Nə atam var, nə bacım var, nə qardaşım deyəm, hə, işləyirlər, hə, verəcəklər, mən də özümə bir gün ağlayaram. Mənə indi bir dəqiqə heç yerdə işə götürmürlər. Heç bir yerdə, hara gedirəm, dala qayıdıram. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.